Aptekdən alınan hamiləri testlərini evdə asanlıqla tətbiq etmək mümkündür. Əgər test almağa şərait yoxdursa və ya nəticəni tez bir zamanda öyrənmək istəyirsinizsə, evdə olan vasitə ilə bunu etmək olar. Uzun illər bundan əvvəl nənələrimizin tətbiq etdiyi sirkə ilə hamiləlik testini təqdim edirik. Qeyd edək ki, hamilə olarkən orqanizmdə hormonun miqdarı yüksəlir. Sirkənin içərisində olan seyrədilmiş turşuların hormondakı proteinlərlə əlaqəyə keçməsində cavab ortaya çıxır. Yəni, sirkə ilə edilən test apteklərdə satılan hamiləlik testləri ilə eyni məntiqdə işləyir. Lakin şəkər, karbonat kimi vasitələrlə edilən testlər düzgün nəticə verməyə bilər. Test etmək üçün sirkənin ağ rəngli olması vacibdir. Düzdür, marketlərdə fərqli rənglərdə sirkələr satılır. Ancaq rəngin dəyişdiyini aydın seçə bilmək üçün sirkənin ağ olması lazımdır. Birinci üsul. Yarım stəkan ağ sirkəni bir kasaya tökün. Sonra üzərinə bir neçə damcı sidik əlavə edin. Ən azı 5 dəqiqə gözləyin. Əgər sirkənin rəngi dəyişəcəksə, testin nəticəsi müsbətdir. Yəni, təbriklər, siz hamiləsiniz. Lakin sirkənin rəngində hər hansı dəyişiklik olmasa, testin nəticəsi mənfidir. Yəni, hamilə deyilsiniz. İkinci üsul. Sidiyi bir qaba tökün. Üzərinə 10 damcı ağ sirkə əlavə edib 5 dəqiqə gözləyin. Əgər sidiyin üzərində köpüklər yaranarsa, testin cavanı müsbətdir. Yox, əgər sidiyin üzərində hər hansı dəyişiklik baş vermirsə, testin nəticəsi mənfidir.